Her vaktiniz hayır olsun. İnşallah ki bugün yine Dans Online kanalına Asım Hanım'a gelmiş inşallah. Efendim Asım'a. İlk önce kanala bakıp izleyip sevirsə, həm abunə olmağı, həm də rəy bölümlərin açıq saxlanmaq bildirişləri kanalı saxlamaq lazım ki, 4 milyon abunə yaxın bir zamanda ne deyək? Girişim. Satar. Satar. Özümüz də bizə alışına qapıda bağlı.